İctimai Birliği'nin istedadlı üzvlərinin müstəqilliyin bərpa edilməsi günü münasibətilə təşkil etdiyi konsert tədbirinə xoş gəlmişsiniz. İcazənizlə dövlətimizi səsləndiririz. Allah rəhmət eləsin. Söz verir istedadları tanıyan Vətəndaş İctimai Birliyinin sədri, Asiya Fakt İnformasiya Agentliyinin redaktoru Vüsalə Gələndərli. Çox sağ ol, Cəhilə. Salam, dəyərli qonaqlar, hörmətli tədbir iştirakçıları. Hər birinizi yenidən salamlayıram. Bildiyiniz kimi, Azərbaycanda 18 oktyabr müstəqillik günü kimi qeyd edilir və artıq müstəqilliyin bərpa edilməsi günü ilə, adı ilə qeyd ediləcək. Bugün həm də çox önəmli bir gündür. 17 oktyabr Füzulinin işğaldan azad olunması günüdür. Bir il bundan öncə Gəncənin Ermənistan tərəfindən ikinci dəfə atəşə tutulmasından sonra qisas əlaməti olaraq biz Füzulini Azərbaycanın güclü ordusu sayəsində işğaldan azad etdik. Bir daha şəhidlərimizin ruhu qarşısında baş əyirik. Dəyərli qazi qardaşlarımıza Allahdan can sağlığı diləyirik və Ali Baş Komandanın bizim güclü ordumuz var olduqca Azərbaycan var olacaq. Dəyərli qonaqlar, istedadları tanıyan vətəndaş İctimai Birliyi olaraq artıq tədbirlərimizi hər dəfə bir istedadlı gəncimiz aparıcılıq etməsini istədim və bugün bu gənclərimizdən biri rəssam qızımız Jalə Muradlıdır. İnanıram ki, çox bəyənəcəksiniz onun aparıcılığını və
Zamanla qonaqlarımız var, onlara da söz verəcəyik, mükafatlandırmamız da olacaq. Tədbiri davam etmək üçün söz verir Cariyə. Hörmətli tədbir iştirakçıları, hər il olduğu kimi bu ildə Azərbaycan xalqı və dünya Azərbaycanlıları 18 oktyabr müstəqillik gününü böyük coşqu və sevinclə qarşılayır. Bu tarix həqiqətin əksidir. Bu tarix milyonların tarixi və keçmişini dünyaya bəyan edən böyük Azərbaycan xalqının azad və suveren dövlət kimi daima var olmasının təcəssümüdür. Əsrlər, illər keçdi üstümüzdən. Hər zaman var olan Azərbaycan dövlətçiliyi zaman-zaman öz müstəqilliyini itirsə də, dövlətçilik ənələrinə sahibliyini özündə saxlayaraq, bütün dövrlərdə müstəqillik arzusu ilə yaşamış, milli azadlıq uğrunda mübarizədən bir addım belə geri qalmamışdır. Məhz 20-ci əsrin əvvəlində dünya düzəninin yenidən qurulması savaşında Azərbaycan min bir əziyyətlərə sinə gəlmiş və Şərqdə ilk Azərbaycan Demokratik Respublikasını bəyan etmiş, Azərbaycan Respublikası öz müstəqilliyini dünyaya elan etmişdir. Ermənistan Respublikasının ölkəmizə qarşı 27 sentyabr 2020-ci ildən başlayan növbəti hərbi təcavüzdə cavab olaraq, Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev Qarabağ Azərbaycandır dedi və Azərbaycan xalqı ilə rəşadətli ordumuz 44 günlük zəfər yoluna çıxdı. Bu mübarizədə ön cəbhədə rəşadət göstərən əsgərlərimiz və arxa cəbhədə çalışan mülki insanlar vahid bayraq altında bir yumruq kimi birləşərək düşmənə sarsıcı zərbələr endirdi. Millətimizin həmrəyliyi, prezidentimiz və əsgərlərimiz sayəsində zəfər bizimlədir. Ali Baş Komanda ölkəmiz üçün çox önəmli sərəncamlar imzalayaraq bir daha Azərbaycan xalqının müstəqillik tarixini, qələbə əzmini, dövlətçilik ənələrini özünə qaytardı. Böyük fəxarətlə qeyd etməliyik ki, Milli Məclisə ölkə prezidentinin imzası ilə müstəqillik günü haqqında qanun layihəsinin müzakirəsi də yuxarıda qeyd edəklərimizin davamıdır. Qanun layihəsinə əsasən bundan sonra mayın 28-i müstəqillik günü, oktyabrın 18-i müstəqilliyin bərpası günü kimi tariximizə yazılacaqdır. Təbii ki, bu dəyişiklik olduqca böyük əhəmiyyətə malikdir. Biz tarixi müstəqilliyimizi bərpa etmişik. Biz yeni bir dövlət olaraq yaranmamışıq. Bizim tariximiz, dövlətçilik ənələrimiz olub və bugün müstəqil və müasir Azərbaycan həmin tarixi dövlətimizin varisidir. Məhz Cənab Prezident bu anı xüsusi olaraq müstəqilliyimizin bərpası kimi tariximizə həqiq etdi. Bundan sonra 18 oktyabr müstəqilliyin bərpası günü olaraq hər il bayram kimi qeyd ediləcək. Və bu müstəqillik tarixinin bərpası 44 günlük müharibədə qələbəmizdə möhtəşəm birlik yaratdı. Və biz bir daha ispat etdik ki, müstəqilliyimiz daimidir. Ədlə Əliyevanı səhnəyə dəvət edin. O, öz vətənpərvərliyi ilə hər zaman seçilir. Şəhid və qazi ailələrinin yanında olur. Xudaya təsdiqi ifa edir gənc xanəndə Ədlə Əliyevan. Balası gələr
dəvət ilə Azərbaycan Milli Konservatoriyası nəzdində İncəsənət Gimnaziyasının şagirdiyəm. Buradan üstadım Aytən Məhərrəmovanın tərəqqi medalı almağı nəsbəti ilə ürəkdən təbrik edirəm. İnşallah böyük nailiyyətlərə əldə edər. Sözləri və
104'ye çevrilecek.
söz təşəkkür edirəm. Var olun, siz. Həqiqətən də soğan bir yarpaq heç də məhv olmamış. Düşdüyü ağacı daha da böyütmək üçün dərman olunur. Bu vətənin bağrından, anaların isti bucağından çıxıb, soyuq məzara gedən, düşmən gülləsinə sifər olub öz qanı ilə torpağı əbədi məskərə çevirən şəhidlər. Onlar ölmədi. Ölümsüzlük şərbətini dadaraq bizim qəlbimizdə əbədi yaşayırlar. İndi isə Fidan Kişiyevadan gözəl bir nəfs xarş edirik. Amma öncə özü haqqında qısa bir məlumat istəyirik. Çünki layihəmizin yeni üzvlərindəndir. Thank you.
yaşlı onu səhnəyə dəvət edin. Bu da kahvaltı.
Fəxrim Nuray. Buradan Sara xanıma dərin təşəkkürümüzü bildiririk. Bizim kimi gənclərə hər zaman dəstək olur və hər zaman ürəyindən gələn, əlinə gələn hər şeydir. Bir daha təşəkkür edirik, var olasınız. İndi isə sözü Sitaniya Vətənindən İctimai Birliyinin sevilən və seçilən üzvü Yusif Sadıqova verir. Thank you.
üçün. Mən Muradova Mədinə, Bakı şəhəri Samutçu rayonu 4 nömrəli musiqi məktəbinin şagirdiyəm. Hər kəsi müstəqilliyin bərpası günün münasibəti ilə təbrik edirəm. Thank you.
Sizlər Quran layihəmizin üzvü Rahim Mustafayevin bacısıdır.
təşəkkürümü bildirirəm. Vüsalə xanım, sizdə təşəkkürlərini bildirirəm. Bu gün mənim ürəyim Azərbaycan boydadır. Ürəyim Azərbaycan bütün cahan boydadır. Dünyanın ən bahalı sərvətindən, zərindən, ləlindən, daş-qaşından, ən böyük gövhərindən mənim müstəqilliyim min-min daha bahadır. Dönüş yoxdur geriyə, üzümüz sabahadır. Yaşasın Azərbaycan olsun. Çok sağ olun, teşekkür ederim.
yaşası. Bak bu balaca istedadlar bizim sabahımızdır, bizim her şeyimizdir. Görürsünüz maşallah, hazinedir, vətənədir. Onları qorumaq lazımdır, onlara qayıt göstərmək lazımdır. Dəstək olmalıyıq. Nə qədər canımızda can var, təmənasız biz sizin qulluğumuzda qalsın. Balalarınızı, necə deyirlər, balalarınızı Allah qorusun. Allah dünyanın sonudur. Müsaad xanım, sizə öz təşəkkürlərimi bildirirəm, səmimi təşəkkürlərimi. Bu böyük bir işdir, məsuliyyətli bir işdir. Bunun öhdəsindən siz ki, belə layiqincə gəlirsiniz. Regional mərkəzi, Şuşa rayonu, Malıbəyli kənd uşaq məktəbinin direktoru. Əziz Oba Gülşən xanıma bugünkü təşkilata dəstəyə görə dərin təşəkkürümüzü verirəm. Çox sağ olun. Oh,
işlərimizə, uşaqlarımıza çatdırırıq. Çox sağ olun, hər birinizə uğurlar arzulayıram. İcazənizlə, bir daha təkrarlamaq da buyurdu görəm. Regional Hüquqi və İqtisadi Maddələr İştirmal Birliyinin sədri Arzu Barov adlanlı ölkənin ictimai, siyasi, mədəni həyatında göstərdiyi fəaliyyətə və gənclərə dəstəyinə görə diplomumuzla mükafatlandırılacaq. Bizim adımızda diplomu arzulanı çatdırarsınız inşallah və eyni zamanda sizin də zəhmətiniz böyüklüyü və istədiyiniz sizə də çəkirdik olmaq deyilir. Sağ olun. Teşekkür ederim efendim. Ben de isterdim diğer konaklarımızın diplomunu verip daha sonra hediyeler sizlerinizden teklif edelim. Bugünkü tedbirimizin teşkilatçılığında Mektebin direktörü Gülşen Hanım'ın desteği oldu ve ölkenin ictimai siyasi ve medeni hayatında gösterdiği hizmetler ve gençlerin desteğine göre Sumgay Direkt Roman Merkezi Şuşa Rayonu Malıbeyli Kent Kuşak Müzik Mektebi'nin direktörü Aziz Ola Gülşen terbi oldu.
Mənim şehir yazmağımda birinci növbədə oranın direktoru Radə Baranova mənə pennamı demişdi. O mənə demişdi ki, sən çox gözəl şehirlər yazırsan, bu şehirlər üzərində işləməyə mənə məsləhət verdi. Mən o insanı çox razıyam. Mən 67 sayılı məktəbin direktoruyum. Mənim kollektivimi salamlayıram. Mənim evladımın üzərində əzətlər böyük olur. İndi də Farahanım, siz, yəni şehrsizin amel bayansı, ümumiyyətlə yanın çox böyük işləri görürsünüz.
Zülfü Əsər oğlu. Adın nedir? Nihayet. Nihayet. Ve senin adın? Şiir Gürsen.
Zeynep Kutlar.